Yeni Azərbaycan Partiyası Axstafa rayon təşkilatının sədri Etibar Hacıyevin Axstafa rayon icra hakimiyyəti aparatının vətən müharibəsi iştirakçıları və şəhid ailələri ilə işin təşkili şöbəsinin müdürü Ariz Qədiməliyev, Axstafa rayon gənclər və idman idarəsinin rəisi Əziz Məsmalıyev, ərazi partiya təşkilatları fəalları, şəhid ailələri, qazilər, həmçinin rayon ictimaiyyətinin nümayəndələri, vətən müharibəsi şəhidi Babayev Orxan Sarvanoğlunun doğum günü ilə əlaqədar rayon Qarahəsənli kəndində şəhidimizin məzarını ziyarət edib, məzarı önünə gül çiçək dəstələri düzərək əziz xatirəsini ehtiramla yad ediblər.